yetiştirmek, onların hüquq pozmalarının karşısını almak məqsədidir. Təbii ki, gördüyünüz kimi bugünkü tədbirimizə şəhərimizin rəhbəri Məndan müəllim də iştirak edir. Mövzunun nə qədər aktuallığını belə deyək, özündə ehtiva edir və ona görə də mən ümid edirəm ki, bugünkü tədbirimiz daha işgüzar olacaq, səmərəli xarakter daşıyacaq və siz şagirdlər burada deyilənlərdən belə deyək, hələ öz payına nəyəsə yaxşı mənada götürəcək və ümid edirəm ki, bu sizin gələcək fəaliyyətinizə bir mayak rolunu oynayacaq. Nəsillə həmişə önəmlidir. Çünki bu başqa cür ona da bilməz. Yaşlılar da həyat əbədi deyil, daimi deyil. Yenilənmə olmalıdır şübhəsiz və cavan kadrlar, cavan insanlar bu Azərbaycanı daha da ileri aparmalıdırlar və şübhəsiz ki, bax, bu tendensiyanı da siz hiss edirsiniz. Şübhəsiz bugünkü bizim görüşümüzün də əsas mövzusu, belə deyək, bundan ibarətdir ki, siz gəncləri haradasa marifləndirmə nöqtəyi nəzərimizə bir görüş keçirək. Yəni, hüquqi marifləndirmə bu deyilir. Çünki bu önəmli məsələ. Nədir bunun önəmi? İlk növbədə mən bir şeysin nəzərinizə çatdırım ki, heç bir cəmiyyət, elə bir cəmiyyət biz tapa bilmərik ki, orada hər hansısa bir hüquq qorunuşu olmasın. Bu mümkün deyil. Yəni, o cəmiyyət ki, orada hüquq qorunuşu yoxdur, cinayət yoxdur, demək o cəmiyyətdir cəmiyyət. Nə qədər ki, cəmiyyət, dövlət, ictimai münasibətlər varsa, orada cinayət də mövcud olacaq. Bu günə qədər sosial utopiya deyilirdi, yəni bir neçə, siz cavansız, belə deyək, o dövrü yaşamamsız. Sosializm dövründə belə bir ideya var ki, kommunizm gələcəkdir və orada heç bir cinayət mövcud olmayacaq. Lakin bu zaman göstərdi ki, bu utopiyadır, bunun gələcəyi yoxdur bu fikirlərin və artıq o da artıq gündəmdən çıxıbdır və tam, belə deyək, sübuta yetirirdi ki, o mümkün olan şey deyil. Nə qədər ki, cəmiyyətdə əks fikirlər var, nə qədər ki, cəmiyyət mövcuddur, bayaq dediyin kimi sosial, belə deyək, faktorlar mövcuddur, orada cinayət olacaq, hüquq qorunuşu olacaq. Ancaq önəmli bir məsələ nədən ibarətdir? Biz hamımız sizinlə bərabər, cəmiyyətin bütün üzvləri ilə bərabər elə etməliyik ki, bu cinayətlərin sayı azalsın. Əsad müəllim, sosial şəbəkələrlə bağlı çıxış eləyərkən yerdə oturanlara müraciət elədi ki, çox güman ki, burada oturan əyləşənlərin əksəriyyəti bilir ki, Ermənistanda hansı hadisələr baş verir. Mən indi durub zala sual versir ki, bu günlərdə Ermənistanlarda hansı hadisələr baş verir, 90% mərmasızdır. Nəyə görəmək? Mən məlumlərdən danışıram, şagirdlərdən danışıram. Səbəb, heç vaxt əksəriyyət o siyasi məsələlərdir, siyasi gündəmlə bununla o qədər maraqlanmırlar. Bunlar bu yaşda olan yaş qrupunun özünün maraqlandığı xüsusi sahiblərdir. Yazışmalar var, xüsusi anda onunla məşğul olur. O başqa ölkədə hansı proses baş verdi, Amerikada hansı, o bıraxırlar onu sadəcə, onun yanında bir başqa siyasətlə məşğul onun danışmanı deyir, Hasan baş verdi o. Tutaq ki, Ermənistanda dövlət sevgisi baş verdi. Baş nazir Süleybaya deyir. Söyledi, bu da soruşsun, bilmiyor. Yəni ki, ona o şeyin maraq dairəsindən deyil. Ən yüksək balla daxil olur və prokurorluğun test imtihanına da ən yüksək bal toplayaraq prokurorluq sisteminə də işlə təmin olun. Cavab olandı, sizin də hər biriniz, mən yenə də deyirəm, mən bu ilə işitdim ki, məsələn, bu cür yüksək həm orta məktəbi qutaranda yüksək bal toplayayım, həm də prokurorluğa hamı bilir ki, test imtihanıdır. Test imtihanında da ən yüksək bal toplayın. Bax, dedi, prokurorun köməkçi işləyir. Neçə yaşınız var sizin? 25 yaşlar. 25, əyləşin. Məsələn, maşallah, 25 yaşı var, prokurorun böyük köməkçisi işləyir. Zakir müəllimin də bir adəti var, artıq yaşlı adamları prokuror göndərmiş. O 35-45 yaşında olan cavan kadrları rayonlara prokuror təyin edir. Mənim deməyim, burada prokuror Həsən müəllim qeyd elədi, son sərəncamları hamımız izlədir. O diaspor üzrə komitet... Təşkilatı təvəllüdür. 80-ci təvəllüdür.
38 yaşı var. Və yaxud da Əmək Əhalinin Sosial Müdafiəsi Naziri təyin olunan yoldaş Sahib Babayev. Onun da 38 yaşı var. Baxın, yəni ki, bu elə məqamlardır ki, artıq müəyyən, həqiqətən, o sahili mən tanıyıram, münasibətim var azdan çoxdan, o İngiltərədə təhsil alır. İngiltərədə təhsil alıb, vaxtilə test vasitəsilə neft şirkətinə işə daxil olub, diskin göndərib, baxıblar, qəbul edirlər. Və elə bir arxasında güclü nəvrin dayısı, əmsi, babası yoxdur. Sırf savadına görə. Vaxtilə, indiki parlament sərbədinin malini, Vali Həvəskərov, parlamentində neft şirkətində vice-prezident olanda onun köməkçisi sizi kimi o aidiyyəti olmayan sahiblərə yox, ancaq müəyyən məlumatlara mən də baxıram. Çıxdı binanın Bakıda 5-ci mərtəbədən, 5-ci mərtəbənin başından intihar elədi, özünü atdı ki, atası onu başqa oğlana həyat qurmağa məcbur edildi. Və yaxud da anası bunu bu yola başqa bir qohumuna həyat qurmağa məcbur edildi, bu qız getdi, uzun intihar elədi və yaxud da əksinə oğlan intihar elədi. Bu hallar son dövrlərdə həddindən artıq çox alınır. Bax, burada əyləşənlərin hamısı, mən bir məsələni qeyd edəcəm, burada birinci sırada əyləşən o cavan oğlandan başqa, polis işçilərinin daxil olmağına, 70-ci illərdə, 50-ci illərdə, 70-dən sonra, 70-ci illərdən sonra o illər ərzində burada əyləşənlər hamını təsdiq edə bilər. İndiki orta məktəblərdəki kimi nə aqressivliyi var idi? Şagirdlərin bu qədər aqressiv olması. Bunun səbəbləri var. Şagird doğulanda, hamı doğulanda aqressiv doğulur. Bunun çox böyük səbəbləri var. Müxtəlif səbəbləri var. Ailədə də var, məktəbdə də var, cəmiyyətdə də var, internetdə də var. Ancaq müəyyən bu ailə qurmaq məsələlərində, bizim məsələ Hac Qəhrəmanlı məsələsi var. Dəfələr biz orada görüşlər keçirmişik. O, İcran xanımın idarə etdiyi komitədən də dəfələrlə o gəlirlər orada görüşlər keçirilir. Bir de görürsən, 7-ci sinifdən, 6-cı sinifdən qız uşaqların artıq məktəbə valideynlər gəlməyə qoyulur. İndi son dövrlər biz onu tam nəzarətə götürmüşük və məktəb direktoruna da tavsiyyəmiz ki, hansı qız uşağı məktəbdən uzaqlaşdırılırsa, bu bizim vətəndaşlıq borcumuzdur. Bu 11-ci sinifə qədərdir. 11-ci sinifdən sonra kimin hakimlə həyat qurması onun öz ixtiyarındadır. Ancaq hansı ki 10 yaş dövrü var, 18 yaş dövrü. Tibb alimləri bütün qadın üzərində apardıqları bütün tədqiqatlarda müəyyən edirlər ki, niyə görə dövlət ailə qurmanın yaşı 18 olur? Bunun səbəbi var. Qadınlar 18 yaşına qədər tam uşaq dünyaya gətirməyə hazır vəziyyətdə olmur. Ancaq bir çoxları çobuz şəkildə bu qaydaları pozaraq, 15 yaşında uşaq, öz uşaq, ibtidai sinifi bitirən bir məktəbli qızla, orta məktəbi instituta qutaran bir qızın təfəkkürü eyni ola bilərmi? Yəni, biri qutarıb 4-cü sinifi, indi ibtidai 3 gedir, 4 gedir, 4-cü sinif. Biri də qutarıb instituta. Səmimi danışın ki, bir nəfər, iki nəfər danışır, səmimi desin, bir cümləyə. Bugünkü keçirdiyimiz bu görüşü sizin şuurunuzda hansısa bir atsa zərrə qədər də olsa, bir barometr zap zərrə, qığılcım qədər olsa müsbətə təsiri oldu mu, olmadı mı? Sağ olun.